Hadisə 23 dekabr saat 17 radələrində Şəkinin Başgüngür kəndində Yusifov Məmməd İsmailoğlunun evində qeyd alınıb. Yardımcı tikilidən başlayan yanğın tez bir zamanda yaxınlıqdakı yaşayış evini də bürüyüb. Nəticədə 2 mərtəbəli ümumi sahəsi 480 kvadrat metr olan yaşayış evi və həyətdəki 250 kvadrat metrlik yardımcı tikilinin yanar konstruksiyaları külə dönüb. Yağın başlayan zaman ev sahibi evdə olmadığından əşyaları və sənədləri qorumaq mümkün olmayıb. Dedilər, öy yanır, çıxıb gəldim. Gəldim, gördüm, yanır da, deyir, işıq karot, samkaniye verim. Ne olub, o da öz uzun gözünün qavanda, ne deyəsin. Evdən nə çıxara bilmiyorsun? Bir şey çıxmıyor, bu da bax, darı şadı sus, millət da buradadır, hamısı yanır. Yağın güclü olduğundan Şəki ilə yanaşı ətraf Oğuz və Qax rayonlarından da yağın söndürənlər hadisə yerinə cəlb olunub. Onların səyi nəticəsində alovun qonşuluqdakı evləri keçməsinin qarşısı alınıb. Yanğının elektrik xəttindəki qısa qapanmadan yarandığı ehtimal olunur. Faktla bağlı araşdırma aparılır. İlqar Eşəroğlu, Ruslan Herayev, Hüseyin Muxtarov, Şəki.